Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin bölgələrdə əhali ilə görüşləri davam edir. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev bugün Biləsuvar şəhərindəki Heydər Əliyev mərkəzində Biləsuvar, Beylaqan, Neftçala, Salyan, Cəbrayıl və Xocavənd rayonlarından olan vətəndaşlarla görüşüb. Görüşdə səslənən müraciətlər yerlərdə mədəniyyət məsələlərinin fəaliyyətinin yaxşılaşdırılması, ixtisaslı kadrlarla təminat, tarixi mədəni abidələrin təmir bərpası, bölgələrdə turizm imkanlarının inkişaf etdirilməsi və digər məsələlərlə bağlı olub. Müraciətlərin bir qismi yerindəcə həllini tapıb, Nazirliyin səlahiyyətinə aid olmayan məsələlər isə aidiyyatı qurumlara çatdırılmaq üçün qeydə alınıb. Qəbuldan sonra jurnalistlərə açıqlama verən Nazir, ölkəmizdə yeni turizm zonalarının yaradılması istiqamətində işlərin görüldüyünü diqqətə çatdırdı. Lənkəran Astara bölgəsindən buracan, bir də ki, yardımlı, masallı və bu sayədə Cəlilabad zonasını biz hesab edirik ki, turistlər üçün əlverişli və maraq doğura biləcək məkanlarla doludur, zəngindir. Ona görə Nazirlər Kabinetinin qərarı verildi, 3 zona turizm zonası elan oldu, onların əvvəli şimal, Azərbaycanın şimalına aiddir. Hal-hazırda layihələr və xəritələr hazırlanır. Bu bölgədə də xüsusiləşdirilmiş turizm zonasının yaradılması gündəlikdədir.